Yol polisi vətəndaşı xəstəxanaya çatdırdı. Süphan Şərifov adlı izləyicimiz Patrul Az Qaynar xəttinə video görüntü göndərib bildirir ki, 29 may 10-16 radələrində anasını xəstəxanaya aparan zaman yolda tıxac olduğundan vaxtında xəstəxanaya çatdıra bilməyəcəyini müəyyən edib. Elə bu zaman yolda onun avtomobilinin yanında dayanan 99 YP387 dövlət qeydiyyat nişanlı xidməti avtomobilində xidmət aparan yol patrul xidməti əməkdaşlarına müraciət edib. Əməkdaşlar dərhal sayrışan işıq və səs siqnallarını qoşub Süphan Şərifova yol açıblar. Ən tez zamanda o anasını xəstəxanaya çatdıra bilib. Qaynar xəttimizə müraciətində bildirib ki, həmin vaxt tez xəstəxanaya daxil olduğundan əməkdaşlara təşəkkür edə bilməyib. Elə buna görə də bizim vasitəmizlə bir daha əməkdaşlara öz təşəkkürünü bildirir. Biz də patrul az olaraq bu nümunəvi davranışa görə həmin əməkdaşlara öz təşəkkürümüzü bildiririk. İzləyicilərə isə bildiririk ki, bəzən kobud qayda pozan, svetoforun qırmızı işığında hərəkəti davam etdirən, əks yola çıxan sürücülərin video görüntüsü paylaşılanda bəlkə xəstəsi var kimi rəy yazanlar olur. Elə fürsətdən istifadə edib bildiririk ki, xəstəni aparmaq üçün təcili tibbi yardım xidməti nəzərdə tutulub. Əgər o da mümkün olmasa, öz avtomobilinizlə xəstənizi aparsanız, onda özünüzün və digər hərəkət iştirakçılarının həyatına təhlükə yaşadıb qaydaları pozmaq yerinə, elə bu video görüntünü bizə göndərən Süphan Şərifov kimi ilk gördüyünüz yol patrul xidməti avtomobilinə yaxınlaşın və əməkdaşa məsələni bildirin. Heç şübhəniz olmasın ki, həmin əməkdaş sizin ən tez və təhlükəsiz şəkildə gedəcəyiniz yerə çatmağınıza kömək edəcək. Gülnar Ələmdar qızı, Patrul Az.